Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. SpaceX və Tesla'nın qurucusu Elon Musk bəşəriyyətin kütləvi yox olması ilə bağlı dəhşətli açıqlama verib. Qafqazinfo xəbər verir ki, bu barədə Musk Twitter'də yazıb. O bildirib ki, bəşəriyyət mümkün bir yox oluşda 100% məhvə məhkumdur. Musk tək çarənin başqa planetlərə yerləşmək olduğunu iddia edib. İnsanlar kütləvi məhvdən xilas olmaq istəyirlərsə, başqa planetlərə köçməlidirlər.